Xaçmaz rayonunun ən böyük inkişaf etmiş kəndlərindən biridir. Bu kənd həmişə çox böyük, qədim tarixə malikdir. İlk kəndin ilk sakinləri Quba rayonunun dağ kəndi olan Yergüş kəndindən köçüb gələn əhalidir. Onlar gəlib burada, yəni aran ərazidə məskunlaşıblar və tədricən orada əhali qalmayıb, kəndin bütün əhalisi köçüb bu zonaya gəlib. 19-cu əsrin əvvəllərində bir sıra coğrafi şəraitin çətinliyi, torpaq qıtlığı kimi bir sıra iqtisadi, sosial səbəblərdən 30-40-cı illərdən etibarən bir çox şaxtağ kəndləri kimi Yergüç kəndindən də əhali daha düzənli ərazilərə, dağa təyi bölgələrə köçərək orada məskənlər, yeni məskənlər və obalar salmışlar. Yergüçlülər də Qubadan Xaçmaza köç edərək, əslində elə qədim onların qışlaq məskənləri idi bu ərazilər. Xaçmazda özlərinin elə öz kəndlərin adını da özləri ilə gətirdilər və Xaçmazda ilk olaraq Yergüç kəndini saldılar. Ölkəmizin aborigen sakinləri olmaqla yanaşı, həm də azərbaycanlıların tərkib hissəsi sayılan Yergüçlər bir-birindən o qədər də uzaq olmayan kiçik yeddiliklərin məskunlaşdığı Qırız, Buduq, Xınalıq, Haput, Çek kəndləri ilə qonşuluqda Əlik kəndinin şərqində eyni adlı kənddə yaşayıblar. Orada caf deyən yerlər vardı, yataqları vardı, sürünə qoyun saxlayırdılar. O şərait, bir yol yox idi, iz yox idi. Gəlirdim öküzlə, atla gəlib Qubadan taxıl alıb aparırdım, kürək alıb aparırdım. Nöyü taparırdı, toluqda. Öküzlərin dalında toluq, motalda nöyü taparırdı, lampalara tökməyə. Bax, belə şərait Sonralar daha əlverişli yaşam şəraitinə ehtiyac duyan kənd cəmatı münasib yerlərə köç etmək məcburiyyətində qalıb və kənd tamamilə boşalıb. İndi o kənddə heç bir şey qalmır. Bulaqları qalıb, uçuq damlar qalıb, köhnə yergüc yoxdur, yerli deyilir. Atam böyük vətən müharibəsindən qabaq burada gəlib, burada yaşayıb, məskən qurub, atamla bərabər bir 20-30 ailə dağ Yergücdən köçüb gəlib, adsız yerə yerləşəndə, bura şərait quranda elə istəyiblər ki, elə bu dağdakı adı da burada bəyan edəsinlər. Yəni Yergüc yerli əhalinə bir yerdə yeri güclü, yəni məhsuldarlıq əldə. Qulluqla məşğul olmaları da məhz yerləşdikləri ərazilərin təbii coğrafi şəraitindən irəli gəlib. Oradan dağdan gələn adamlar burada xəstələnirmiş, qızdırırlarmış. Gələn-gələn əkirlər, biçirlər burada, qışda burada, yayda yaylağa xəstələnmirlər. Bu kim ki yavaş-yavaş gəlib, uyğunlaşıb iqlimə, bunlar qalıblar ötkümlər. Burada tək yergüclülər yox, asaylı xalqların digər nümayəndələri olan tatlar, qırızlar, buduqlar, Yergüclülərin özləri, haputlular və bunlar bu kənddə məskunlaşıblar. Onlar deməli çoxdan bir-birinə qaynayıb qarışıblar, təsərrüfatda birgə çalışıblar. 7-ci əsrə qədər atəşpərəst olan Yergüclülərin etnoqrafik xüsusiyyətlərinə nəzər saldıqda, onların Azərbaycanın digər xalqlarına, xüsusilə də Oğuz türklərinə xas olan xeyli oxşar cəhətləri ilə yanaşı, həm də digər lokal xüsusiyyətlərini də qoruyub saxladıqlarının şahidi oluruq. Uzun illər gediş-gəlişin çətin olduğu məkanlarda yaşamalarına baxmayaraq, yetərincə qonşu kəndlərə və rayonlara inteqrasiya olunan Yergüclər, digər yeddiliklər kimi zaman-zaman ölkəmizdə və dünyada cərəyan eləyən başlıca qlobal hadisələrdən kənarda qalmamaqla baş verən hadisələrin iştirakçısı olublar. Kişi qalmamış, hamısı müharibədə idi. Qalxız ötürü, Yergüc qadınlar götürdü, bizdə mərc yerləri vardı, otobüsən. Əllə biçirdiləri vaxtı, Çinlə biçirdi. Kirşə ilə daşıyırdılar. Kirşə, öküzlərlə daşıyırdı. Xərməni öküzlərlə orada, at yox idi o. Bir kişi, qoca kişini saxlayırdı ki, mərğin aşağısında, benim də yox. Hər arvad dəryaz düşürdü dalbadal. Gidirdilər o kişi, o aşağı çatanı dəryazı itilirdi, gəlib yuxarı başlanmaqdır. Yuxarı başladı, gədək o kişi itilirdi yola. Dələ qadınlarımız olub.
Mən yadıma gəlir. 8 yaşımda şal, əldə toxunan şaldan şalvar tikmişdilər mənəcə. Şalvar deyim, yara eləmişdi qışlarımı. Yundağı, altda paltar yox, bir şey yox. Rizin tapılmırdı ki, çarıq tikməyə. O çarığın yanına nəsə parça tikirdilər rizinə ki, girilməsin. Çarıq tikirdilər ipinə, şalına bağlayır. Müasir dövrdə Xaçmaz rayonunun düzənlik ərazisində məskunlaşan yergüclər burada bağçılıq, bostançılıq, tərəvəzçilik və taxılçılıq təsərrüfatları ilə məşğul olmaqla gətirirəm. Maşın əvəzində işlətirəm adı. İş mənə maşın lazım deyil. Biz yergüclərdə yemək çeşidləri çoxdur. Məsələn, xingal, xəşil, məsələn də aş pişiririk. Ərişdə mərcimekli, paxlalı belə aşlar pişiririk. Tək düğüdən pişiririk. Nə yəni qarasına. Azərbaycan xörəkləri ən yaxşı hələ bu da Xaçmaz rayonunda Yergüc kəndində olur. Bizim xörəklərimiz Bakıdan gələn qonaqlar, hər yerdən gələn, laf türk qonaqlar da gəlir. Xoşu gəlir. Nənə babalarımızdan, anamdan öyrənmişəm də, buna biz yağlı çörək deyirik, vəsəlli deyirik. Buna ancaq nə yağdan, yağdan bişiririk. Yağı əritirik onun tortasından. Çoxsu hələ Azərbaycan yeməkləri kimidir. Ancaq arada var, halvadır, dolmadır, əvəlik aşıdır, belə şeylər, sütlü pulovdur. Bunlar yergücdə mən gözümü açıb onları görmüşəm. Halvanı da xeyr-şərdə, istəyir qız verəndə, istəyir oğul üçün, gəlin üçün gətirəndə, elçi gidəndə mütləq bir sürü halva aparmaq. İnsanlara həm dolanışımız olub, həm insanlara xidmət eləmişik. Ay oğul, mən dəmirçiyəm, insanlara istilik yaxşıyam. Bu insanların istiləşməsi üçün, yəni şayən firavan yaşaması üçün mən də öz işimlə məşğul olurum. Bir gün də o sənəd növlərini daha təkmilləşdiririk. İnsanların şən firavan yaşaması üçün bu işimizlə məşğul oluruq, ailəmizi dolandırırıq, cəmaata xidmət edirik. Qırx yaşımdan sonra mən bu işə başlamışam və el cəmaatının da tələbatını ödəyirəm. Hamısı da sifarişlərim də var. Region səviyyəsində mənim bu işlərim seçilir və alıcılarım da var, işim dolanışığım da var, cəmaat da razıdır. Biz üçün önəmlidir. Biz yaşlı insanlar gərək bunu yaşadar ki, növbəti gələcək nəsilləri bunu ötürmək üçün biz bunu yaşatmalıyıq. Vaxtı ilə köhnə yergücdə anam söhbət edirdi ki, xalam, analarım, hamısı dağ yergücdə xana tuxuyurduq, ipə girirdik, yunla yub, əl iginə, cəhrənə ki, ipə girirdik, deyir. Gördüyünüz bak, bu eşyə xəmir təknəsidir. Biz ona xəmir təknəsidir, qeynanam anası onda xəmir yoğurub, təndirə çürəklər pişirib, saxlayıb onu qoruyub bu axtacan. Sonra biz gələndən sonra daha məsələn başqa xəmir yoğuranları yoğurmuşuq, onu saxlamışıq bir yadigar kimi. Köhnə əşyalardandır deyə bir yadigar kimi saxlamışıq. Aşağıda müəllim varmış, mənim müəllim oğlu gəlib ki, yazıb kağız gətirib ki, mən yergüc dili öyrənmək istəyirəm, yazıb adlarını. Deyirəm, ay oğlum, mən bu hərfi bilmirəm axı. Sən gəl otur yanında, gəl, mən deyim, sən yaz, tərcümə edəcəm. Yergüc dilini təzə yetişən gənclər, mən belə fikirləşirəm ki, tam başa düşə bilərlər, danışıq. Çünki əksər ailələrdə artıq o dili danışan yoxdur. Yergüc dilinə ata Balkan deyirlər. Bundan qabaq qədim zamanlarda laf qeynanam gibi danışırdılar ki, furğunla gəlin gətirdilər, at furğunlarına. Sonra Willis maşınlar çıxdı onlarına. Ha, o Willis də ləğv olundu, qaz 31-nə. Hələ, indi gəlib çıxıblar bahalı maşınlara. Bir nəfər ki, hamımız qonum qonşuda məclis oldu, gidib kömək eləyirik. Toy qutardı, qazanlarına gəlin, yoruq, yığışdırırıq, gəlirik.
bizim kəndimizin də Qarabağ müharibəsində şəhidləri olub, onlar öz canlarından keçiblər. Onların şəhidliyi bugün bu insanların xoşbəxt yaşamasına böyük kömək eləyib. İndi mənim oğlum axır könüllüsüdür 93-cü ildə. Gidən gündən itkin gitdi. Düzdə şəhid olub. İndi şəhidlər olmasaydı, biz belə sərbəst yaşayamazdıq. Şəhidlər yadan çıxmır. Hal-hazırda yaşadığımız torpaq, vətənimiz, biz ölənə qədər vətənə borcluyuq ki, vətəni qorumağa həmişə hazır ol. Əlimizdən gələni vətən yolunda canımızdan keçməyə hazır ol. Vətən bizim ana yurdumuzdur. Vətən yolunda şəhid ola bilərik, hər bir şeydə əldə edə bilərik, ancaq vətənə bağlıdır. Vətənsiz insanın yurdu yuvası olmaz. Vətənimiz də Azərbaycandır.